4-cü mikrorayondan, gördüyünüz kimi 4-ün qrupundan, Memar Əcəmitov istiqamətindən Nəsimli istiqamətə gedən yolda bura 9-cu mikrorayona qalxan yoldur. Tam olaraq bu küçədə Zərif Əliyev adına Əldə Bərpa Mərkəzinə üzbəüz 5 mərtəbəli Fransız layihəli binanın 1-ci mərtəbəsində zəif təmir 35 kvadrat mənzil satışa çıxarılıb. Qiyməti başlanğıc olaraq 97 min manata deyilir. Mənzillə sizi indi tanış eləyəcəm. Bura gördüyünüz kimi bütün iaşə obyektləri mənzilin ətrafında var. Mənzil o 5 mərtəbənin 1-ci mərtəbəsində yerləşir. Qapı domofonludur. Göründüyü kimi keçiddə mənzilə bura ümumi qonaq otağıdır. Belə bir özünə məxsus həyəti var. Yəni, istəsəniz siz onu qarajı söküb istirahət bir güşəsi yarada bilərsiniz. İstəməsəniz də yəni, qarajı saxlayıb həyətə əl gəzdirə bilərsiniz. Yerdən hündürdür. Yəni binanın qazı, suyu, işığı daimidir. Əlbəttə ki, real alıcıya dediyim kimi endirim olacaq. Gördüyünüz kimi 11 pilləkən hündürdür. Keçidir yenə evin içinə. Bura ümumi otaq, bir otaqdır. Zəif təmirdir, mətbəx. İndi isə hamam tualeti sizə göstərim. Hamam. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Qeydiyyatda heç kim yoxdur. Alqı-satqıda açar təhvil veriləcək.